Son vaxtlar avtobus sürücüləri və sərnişinlər arasında yaranan səs-küylü mübahisələr demək olar ki, gündəmin əsas mövzusuna çevrilib. Hətta bəzən vəziyyət o yerə gəlib çıxır ki, hər iki tərəf əlbəyaxa davaya keçir. Bəs görəsən, bu kimi halların yaşanmasına səbəb nədir? Belə hallarla qarşılaşmışsınız heç? Hər gün ac qarına 3 dəfə. Bəs nə edirsiniz? Belə olanda. Mən səbir eləyirəm. Deyirsən arxa qapıdan minmə, arxa qapıdan minir. Deyirsən qabaq qapıdan düşmə, qabaq qapıdan düşür. O elə şeylərdə mübahisələr olur. Bəziləri görürsən ki, minirlər çobud danışır. Qapı bağlandı, sürməli. Gəlirsən 3 metr qabağa, gəlirsən əl eləyir, saxlamırsan. Qapını vurur, sındırır. Yollarda tıxacda səbəb olur. Görürsən ağırın, yorğun gələn sərnişində avtobusları gözləmək səbəbindən görürsən elə mübahisələr yaranırlar. Sərnişinlərlə avtobus sürücüləri arasında yaranan mübahisələrin səbəbi nədir? Ümumiyyətlə belə deyək ki, sərnişin və yaxud da avtobus sürücüsü deməyək, normal insan arasında münaqişə ona görə yaranır ki, səbrin limitini aşmasıdır. Hamı harası mütləq tələsir. Ay, nə bilim, dərsə gedirəm, işə gedirəm, düzü tələsə bilərsən. Amma anlayışlı olmaq lazımdır. Sürücünü deyənmərəm, nə də biz haqsız döyük. Biz istəyirik evimizə gedək. Sürücü də gəlib vaxtında burada olsun. Vəssalam. Məncə, sərnişinlərin səbirsizliyindən irəli gəlir bu problem. Həm də çox vaxtı hörmətsizlik olur sürücü və sərnişin arasında. Ən çox da sərnişindən bu irəli gəlir. Şofer haqlıdır, mənə gəlir ki, dayanacaqda saxlamalıdır. Sərnişin deyir ki, yox, mən düşmək istəyirəm, sən burada saxla. Şofer də başa düşmək lazımdır. Ən azı nə bilim, bizim həyatımız onların əlindədir. Nə mədəni sərnişin sürücü ilə dava eləməz. Nə də mədəni sürücü sərnişindən dava eləməz bala. Qaldı ki, səbəbinə hələ mədəniyyət özüdür. Sərnişinlər deyir ki, zəhmət olmasa burada saxla. Avtobuslar hal-hazırda kartla olduğu üçün bir çox avtobus sürücülərinə sərf eləmir. İstədiyi yerlərdə bəzən saxlayırlar. Bu məsələyə sərnişinlərin də elə qarşı tərəfin də haqlı səbəbləri var. Sosioloqun sözlərinə görə belə mübahisələrin baş verməməsi üçün sürücülərə psixoloji dəstəyin göstərilməsi vacibdir. Sürücülərin əvvəlcədən bu gərgin iş rejiminə hazırlanmamasıdır. Mən düşünürəm ki, onları işdən öncə bu gərgin iş həyatına qoşulmamışdan qaba bir neçə dəstək göstərilməlidir. Bu dəstəklərdən ən öndə duranı isə mütəmadi olaraq psixoloji dəstək göstərilməsi və sərnişinlərlə necə davranmalı, krizis halından necə çıxması barədə təlimlər keçirilməlidir ki, onlar da bu vəziyyətə hazır olsunlar. Mütəxəssislərin fikrincə isə ictimai nəqliyyatda yaranan mübahisələr sürücü və sərnişin arasındakı təmasdan qaynaqlanır. Mütləq qaydada ictimai nəqliyyatda ödənişlər yalnız qeyri-nağd həyata keçirilməlidir. Hələ də keyfiyyətli ictimai nəqliyyat yarada bilməmişik. Problemi həll eləmək üçün mən belə başa düşürəm ki, tək qurumlar deyil, biz cəmiyyət olaraq özümüz də bir iş görməliyik, əməli iş görməliyik. Burada ictimai qınaq da olmalıdır. Sərnişin əgər mübahisə edirsə, dava yaradırsa, reqlamentə uyğun davranmaq lazımdır. Avtobusu yolun sağında saxlayıb, həmin sərnişinin avtobusu tərk etməsini xahiş etmək lazımdır. Bilmək lazımdır ki, sürücülərində sərnişinlərin də hüquqları var. Yekun olaraq bu qənaətə gəlmək olar ki, burada nə avtobus sürücülərinin, nə də sərnişinlərin qəbahəti var. Şəhərdəki sıxlıq və gün ərzində yaşanan stresin hər iki tərəfə yansıması bəzən xoşa gəlməz sonluğu qaçılmaz edir. Bütün bunların baş verməməsi üçün isə yalnız bir çıxış yolu var. Hadisələrə səbirlə və təmkinlə yanaşmaq.